Dövlət Təhlükəsizlik Xidmətinin Ukrayna xüsusi xidmət orqanları ilə birgə keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində Suriya Ərəb Respublikasının ərazisində həmin dövlətin və Azərbaycan Respublikasının qanunvericiliyi ilə nəzərdə tutulmayan silahlı birləşmələrin fəaliyyətində iştirak etdiyinə görə barəsində Dövlət Təhlükəsizlik Xidmətində aparılan cinayət işi üzrə axtarış elan edilmiş Azərbaycan Respublikasının vətəndaşı 1979-cu il təvəllüdlü Mir İsmayıllı Mirəhəd Tofiqoğlu Ukrayna ərazisində müəyyən edilərək saxlanılıb və ölkəmizə gətirilib. Qazaxdan keçdim Gürcüstana avtobusla, Gürcüstandan da Türkiyəyə getdim Qaziantepə avtobusla. Oradan da Hatay'a keçdik, sınıra yaxın gözləmə yerinə bizi gözlətdirdilər. Axşam idi, hava qaralandı, bizi sınır keçirdilər. Keçirdəndən sonra orada soruşurlar da siz hansı tərəfə gedirsiniz, kim yanına gedirsiniz. Mən də Haziyə Vaqilin yanına götürün dedim, onlar mənə apardılar o. Elə bir müddət qaldıq orada və bir yerdə idik. Ardısı 7-8 ay demək olar ki, qaldım. Bir müddət sonra da bizi mühasirəyə aldılar. Aldıqdan sonra da heç nə əsir götürdülər bizi. Oradan da mən deyən qalmadım orada, yəni 3 günlük əsir götürmüşlər belə təxminən. Mən gecə saat 2 idi, 3 idi qaçdım. Oradan da keçdim təzdən Hataya. Hatayda da qalandan sonra təzdən Qaziantepə, Qaziantepdən də birbaşa İstanbula gəldim. Mirəhəd Mir İsmayıllı Suriyada Hacıyev Aqil Tağıoğlunun başçılıq etdiyi Cundur Şam adlı cinayətkar birliyin fəaliyyətində iştirak etmək üçün 20 iyun 2013-cü il tarixdə adı çəkilən ölkəyə gedərək orada aparılan silahlı münaqişələrdə digər Azərbaycan Respublikası vətəndaşları ilə birgə iştirak etməkdə şübhəli bilinir. Həmçinin müəyyən edilib ki, Azərbaycan Respublikası vətəndaşlarının bir qismi həmin bölgələrdə davam edən silahlı münaqişələr zamanı öldürülüb. Faktla bağlı Dövlət Təhlükəsizlik Xidmətində istintaqa aparılan cinayət işi üzrə Mirəhəd Mir İsmayıllıya Azərbaycan Respublikası Cinayət Məcəlləsinin Azərbaycan Respublikasından kənarda qanunvericiliklə nəzərdə tutulmayan silahlı birləşmələrin fəaliyyətində iştirak etmə maddəsi ilə ittiham elan olunaraq barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. O istintaqa verdiyi ifadə zamanı törətdiyi cinayət əməlini etiraf edərək səmimi peşmançılıq hissi keçirdiyini bildirib. Hazırda cinayət işi üzrə istintaq əməliyyat tədbirləri davam etdirilir.